Her vaxtınız xeyirli olsun. Bu videoda 2023-cü ildə eləyinizə başlayabileceğiniz 5 iş modelindən danışacağıq. İlk bəhs edəcəyimiz şey təbii ki dropshippingdir. Bu kanalda dropshipping haqqında çox danışmışıq. Xüsusilə də eBay dropshipping. Amma bilməyənlər üçün və ya yeni gələnlər üçün deyim ki, dropshipping tədarüçlərdən aldığımız məhsulları son istehlakçıya heç bir stok saxlamadan satmaqdır. Yəni biz məhsulu eBay-də, Shopify-də ya da Amazon-da yayınlayırıq və satış əldə etməyənə qədər məhsul almırıq. Bu da o deməkdir ki, ziyan etmə şansımız çox azdır. Dropshipping ümumiyyətlə haqqında o qədər də çox məlumat olmayan, amma davamlı və pasiv gəlirə çevirə biləcəyimiz bir iş modelidir. Eyni ilə dropshipping məntiqindədir, amma burada satdığımız şey məhsullar deyil, xidmətlər olacaq. Ən yaxşı cəhətlərindən bir neçəsi odur ki, sadəcə ehtiyacınız olan mobil telefon və internet bağlantısıdır. Üstəlik gəlirlərinizi özünüz müəyyən edirsiniz və heç bir xüsusi bacarıq öyrənməyə ehtiyac yoxdur. SMM və ya sosial media marketinqin hədəfi biznesləri sosial mediada təmsil etməkdir. Hamıya məlumdur ki, zaman keçdikcə şirkətlər sosial mediaya və internetə daha çox önəm verirlər. Və hər kəs fərqindədir ki, illər əvvəl ənənəvi şəkildə görülən işlərin bir çoxu artıq rəqəmsal şəkildə həyata keçirilir. Və rəqəmsal mühitdə yerini tutmayan bir şirkət çox güman ki, yaxın 10-15 ilə öz fəaliyyətini davam etdirə bilməyəcək. Bu işdə işləmək üçün isə bəzi bacarıqlara sahib olmalısınız. Məsələn, dizayn bacarığı, sosial media bacarıqları və reklam bacarıqları kimi. Təbii ki, bütün bu dediklərimi pulsuz şəkildə öyrənmək mümkündür. Məsələn, Google Atölye deyilən bu sayt pulsuz kurslar və sertifikat təklif edir. Ya da YouTube-da bu sahə ilə bağlı özünüzü inkişaf etdirə biləcəyiniz minlərlə videolar. Sadəcə sizə düşən zaman ayırıb öyrənmək və cəld hərəkətə keçmək olacaq. Bir sahədə işə başlamaq üçün mükəmməl olacağınız günü gözləməyin, çünki o gün heç vaxt gəlməyəcək. Freelance işlər bütün ölkələrdə çox sevilən işlərdəndir. Çünki iş saatlarınızı və gəlirinizi özünüz müəyyən edirsiniz. Və üstəlik bizneslərin də əlavə işçi götürməyə ehtiyacı qalmır. Bunun üçün istifadə edə biləcəyiniz onlarla sayt var. Məsələn, Upwork, Fiverr, Freelancer və s. Edəcəyiniz şey hesabınızı yaradıb öz bacarıqlarınızı nümayiş elətdirmək və daha sonra o saytda verilən elanlara müraciət etməkdir. Bu saytlarda da grafik dizayn, web dizayn, montaj, səsləndirmə, copywriting, tərcümə və s. kimi minlərlə elan görməyiniz mümkündür. Ən son olaraq bəhs edəcəyimiz iş modeli affiliate marketingdir. Əminəm ki, adını ən az bir dəfə eşitmisiniz. Affiliate marketing onlayn yolla başqa insanların və ya bizneslərin məhsullarını, eləcə də xidmətlərini satmaqdır. Buradan əldə edəcəyimiz gəlir isə komissiyadır. Məsələn, bir şirkət yeni bir məhsul satmaq istəyir və bunu affiliate network-a verir. Bu şəbəkədəki insanlar məhsulu reklam edir və onların gətirdiyi hər müştəriyə görə müəyyən miqdarda komissiya alırlar. Bundan istifadə edə bilmək üçün yaxşı reklam və marketing bacarıqlarınız olmalıdır. Ya da ki, influencer və ya blogger kimi az da olsa tanınmış bir şəxs olmalısınız və aktiv səhifəniz olmalıdır. Bugünlük bu qədər. Digər videolarda görüşmək ümidi ilə hələlik.